Hoş gördük aziz izleyiciler. 24 dakikalık programımızda sizindeyik. Bugünkü verilişimizde Türkiye'de yaşayan soydaşımız Palmali Şirketler Grupunun rəhbəri Mübariz Mənsimovun həbs olunması səbəbləri və son durumu dəyərləndirəcəyik. Və verilişimizin qonağı tanınmış jurnalist Fuad Abbasovdur. Fuad Bey, hoş gördük. Hoş gördük. Teşekkürler. Fuad Bey, gerçekten bu bəşəriyyətin koronavirusla mücadilə etdiyi bir dönemde bir de xüsusilə Azərbaycan toplumu üçün, xeyirsevərlər üçün şok effekti yaradan bir hadisə baş verdi. Türkiye'de soydaşımız Mübariz Mənsimov həbs edildi. Biraz gözlənilməz idi, biraz da belki de gözlənilməz idi. Çünkü son açıqlamalarında özü də bildirmişdi bundan bağlı müəyyən nüanslara toxunmuşdu. Mən her bir, ötən verilişimizdə də dedim, mənim üçün Mübariz Mənsimov ona göre önəmlidir ki, son 100 ildə Hacı Cənabdin Tağıyevdən sonra ki, o ənənə ki oldu, mesanatlıq ənənəsi, o ənəni bir daha Azərbaycan cəmiyyətində tətbiq etməyi bacardı. Yəni, onu bir ənənə halına çevirməyi bacardı. O, tələbələrə göstərdiyi qayğı, bəzilərinə, tibb xidmətinə göstərdiyi qayğı və bunların hamısının fövqündə Məhəmməd Əmir Rəsulzadə adına gəminin okeanlara buraxılması bizim üçün çox böyük bir qürur hissi yarattı və birdən-birə Mübariz bəyə qarşı bu, yəni Azərbaycan toplumu bunu haqsızlık qəbul edir. Siz necə dəyərləndirirsiniz? Nə baş verdi? Nə də birdən-birə Mübariz bəyə qarşı belə bir addım atıldı? Əlbəttə ki, gözlənilməz bir hal deyildi. Mübariz bəyə qarşı bu komplo deyək, yəni əvvəlcədən qurulmuş bir operasiya 2017-ci ildə başladılıbdı. Eyni ehtihamla, sanki Mübariz Mənsimov Fethullah Gülen terör örgütünə köməkliyi göstərib, onun təpə isimləri deyirlər Türkçədə, yəni ki, başçıları ilə görüşmələr keçirib, öz ofisinə dəvət edib və s. və ilaxırı. Bu ittihamlar 2017-də başladı, amma Türkiyənin prezidentinin informasiya mərkəzi olan CİMER, Cumhurbaşkanlığı İletişim Mərkəzi deyilən bir quruma göndərilən anonim məktublarla. Əlbəttə ki, hər anonim məktubu incələmək məcburiyyətində qalan hüquq mühafizə orqanları bunu da incəliyib. Nəsə bir araşdırma başlatdılar, uzun sürən araşdırmadan sonra 2019-cu ildə belə bir qərar alındı ki, üsulsuzluq gərəkçəsi ilə soruşturmaya son verildi. Yəni ki, hər hansı bir cinayət ünsürü yoxdur, hər hansı bir sübut, sənəd tapılmayıbdır və bu soruşturmaya artıq xitam verilir. Çox təəssüf olsun ki, artıq ortaya real isimlər çıxmağa başladı. Real isimlər kimlərdir? Mübariz Mənsimovun şirkətində işləmiş 4 nəfər türk vətəndaşı, hansı ki işdən qovulmuşdular. Bəlkə də Mübariz Mənsimova və yaxud Palmalı şirkətinə qarşı bir küsülü və yaxud inciklik və yaxud da bir hirsi var idi və o adamları istifadə edərək onların gerçək ərizələrini yazdırıb bir daha da eyni ittihamla savcılık dediğimiz nədir? Prokuraturaya müraciət edilir və beləcənə Mübariz Mənsimova qarşı ikinci bir dalğa ittihamlar başlayır. Yenə də eyni məsələdir, sanki Fethullah Gülen terör örgütünə üzülmüş kimi. Bura qədər hər şey normal görünür. Sanki Türkiyədə bir ədalət sistemidir və hüquq mühafizə orqanları öz üzərinə düşən vəzifəni yerinə yetirirlər kimi görünür. Mübariz Mənsimovun daha əvvəl açıqladığı fikirlərində biz belə bir düşüncənin şahidi olduq ki, Türkiyə Cumhuriyyətinin ədalət sisteminə güvənim sonsuzdur. Biz də bunu əlimizdə bayraq etdik, dedik, madəm Mübariz güvənirsə, biz də güvənək. Sonuçta onun işidir. Amma hər şey güvəndiyimizin tam tərsinə getdi, hər şey düşündüyümüzün tərsinə getdi. Necə oldu məsələ? Deməli, birincisi, bazar günü səhər saatlarında, yəni saat 10-11, iş saati deyil, heç bir şəkildə heç kimsənin evə gələcəyinin gözlənilmədən, heç bir order olmadan gəlib bu adamı evindən götürürlər. Bir də əməliyyatdan çıxmış adam, hansı ki mütəmadi olaraq dərmanlar qəbul eləməlidir ev şəraitində. Bu adamı evdən götürürlər, aparırlar İstanbul Əmniyyət Müdürlüyünə, bizim idarə dil anlayışımızda polis idarəsində. Və bu polis idarəsində bunun normaldə 96 saat tutularaq ifadəsinin alınması lazımdır. İfadə alınması da biz nə deyirik? Sorğulanma, yəni dindirilmə.
Ve bu dindirilme neticesinde bunun avukatları gelebilir, bunun telefon etme hakkı var, söhbət etme hakkı var. Yani bütün konstitusiyadan tutmuş ceza hüququna kadar bütün kanunların getirdiği hak ve özgürlüklerden istifadə etme hakkı var. Ama ne görürük? Hiç iki sutka dolmadan gece saat 11'də Mübariz Mənsimov polis idarəsindən götürülür və savcılığa aparılır, yəni prokuratoriyaya. Orada da əlbəttə ki, gecə saatlərində hakim yoxdur. Nə edirlər? Növbəti hakim çağırırlar. Növbəti hakim nədir? Çox təcili məsələlər var, çox təcili, təxirə salınmaz, yəni bugün olmaz, sabah olmaz, indi olmalıdır. Bax, elə məsələlərdə hakim çıxır, qərar verir növbəti hakim. Nədənsə, acil-acilə, heç kimin xəbəri olmadan növbətçi hakimi çıxardırlar və bundan əvvəl də bu operasiyadan da əvvəl də bir algı operasiyası denilən, türkçədə algı operasiyası deyirlər, yəni bir informasiya təbliğatı başlanır. Bütün o trollar mı deyim, o çox sayda izləyicisi olan saytlar mı deyim, hər tərəfə Mübariz Mənsimovla jurnalist Fuad Abbasov arasında fevral ayında keçmiş canlı yayını yayınlayaraq Mübariz Mənsimov sərbəst buraxıldı. Hər şey yaxşıdır. Fuadla görüşdü və dedi ki, qisasını alacaq və s. və ilaxı. Hər kəsə bunu göndərirlər. Hər kəs bir-birini təbrik eləyir, mənə mesajlar gəlir. Mən artıq, yəni, telefonumu göstərsəm, inanmazsınız, minlərcə adam zəng edir, mesaj yazır ki, təbrik eləyirəm, deyəm, elə bir şey yoxdur. Artıq, yəni, bu o qədər geniş bir kütləyə yayılıb ki, bircə-bircə insanlara bunu göndərmək də olmur. Əvvəlcə başa düşmədim, ondan sonra Mübarizin saat 10-da, 11-ə qədər ədliyyəyə sevk edilməsi və orada müvəkkil hakim qarşısına çıxarılmasından sonra başa düşdüm ki, insanların hirsini yatışdırmaq üçün, insanları ayağa qaldırmağın önləmək üçün gecə saatlərində bunu hakim önündə çıxardırlar. Hakimin önündə sadəcə Mübariz Mənsimov, advokatları, Nuray xanım, yəni Palmalı Şirkətlər qrupunun yöneticisi Nuray xanım, bir də o 4 nəfər ki, ittihamçı var, adlarını tam hatırlamıram, onu Nuray xanım adliyənin çıxışında səsləndirir, bizim o qısa bir 45 saniyəli videomuz var, o isimlər orada yazılıdır. Nəticə etibarilə nə çıxır ortaylığa? Cəmi 15 dəqiqə ərzində hakim çıxıb qərar verir, deyir ki, bu belə olmalıdır, bu belə olmalıdır, heç bir savunmaya, heç bir əlavə açıqlamaya ehtiyac yoxdur, artıq advokatların sualı çıxır ortalığa, vəkillərin. Yaxşı, bizə belə bir imkan tanıyın, bizim də bir haqqımız var ki, bu adamı savunaq. Mənə gələn məlumatlara görə hakim açıq bir şəkildə deyib ki, onu dünən canlı yayında bir hüquqşünas açıqladı, mənə yuxarıdan əmir gəlib, sizə hər hansı bir şəkildə müdafiə haqqı verə bilmərəm, qərarımı dəyişdirə bilmərəm, qərar artıq çoxdan verilib. Müdafiə haqqı deyərkən yəni Mübariz Mənsimov vəkilləri müdafiə eləməyə haqq verməyiblər. Necə olur o? Mən də başa düşmürəm necə olur. Bunun tam bənzəri 16 may tarixi 2019-cu ildə Rusiyanın məhkəməsində oldu. Yəni mən 21-ci əsrdə Rusiyada Moskva şəhərində məhkəmədəyəm, hakimə deyirəm, mənə müdafiə haqqı verin. Dedi sənə müdafiə haqqı verə bilmərik. Sən gələk bunu əvvəlcədən fikirləşərdin. Sənin qərarın artıq verilib, düşünün. Yəni, eyni şey sanki eyni ssenariyə ilə... Yəni, demokratik ənənəsi olan Türkiyə Cumhuriyyətinin Rusiya məhkəmələrindəki kimi olduğu kimi bəli. Addım atması biraz absurd. Çox təəccüblü gəldi mənə. Mən, Fuad bəy, yəqin ki, bu proseslə bağlı bütün Azərbaycanın əksər əhali deyək, bəziləri təbii ki, mövqələrini hakimiyyət, mənsublar ola bilər, məsələn, son günlər Siyavuş Novruzovun açıqlaması oldu, başqa ictimai siyasi simaların açıqlamaları oldu, amma toplum olaraq əksəriyyət Mübariz Məsimovun bayaq dediyim xüsusiyyətlərinə görə sevir. Və biz Kanal 13 olaraq təxminən 3 gün öncədən belə bir respondensiya aparmışıq, deməli, internet sorğusu aparmışıq insanların arasında, Kanal 13 izləyicilər arasında. Dəyərli izləyicilərimiz, sizcə Mübariz Məsimovun həbs edilməsinin arxasında kim və ya nə dayanır? 1. FETÖ ilə Gerçəkdən işbirliyinin olması 3%, Erdoğan hakimiyyətinin şərləməsidir, yəni Türkiyə hakimiyyətindən söhbət gedir 4%, Azərbaycan hakimiyyətinin sifarişidir
69%, konkret Rövnək Abdullah İbayevsin arxasına dayanıb 12%, sual məni maraqlandırmır 12%. Təxminən 8700-ə yaxın respondent deməli, iştirak edib internet sorğumuzda. Necə dəyərləndirirsiniz Fuad bəy? Bu nə qədər Azərbaycan reallığını əks etdirirmi bizim sorğumuz? Birinci sualım, cavabları siz əvvəlcədən mi hazırlamışsınız, yoxsa orada gələn hər kəs öz cavabını... Yox, yox, sualları biz... Test kimi, hər kəs... Test kimi, bəli, test kimi. Yəni, belə deyim də sizə, mən burada nə müxalif, nə də iqtidar yönündə çıxış eləmək istəmirəm. Amma hər kəs üçün açıq bir geçəkdir ki, 13-cü kanalın auditoriyası müxalif yönlü insanlardır. Və dolayısıyla sizin vermiş olduğunuz o cavab haqları ki var, onların arasında bu müxalif yönlü auditoriya Azərbaycan hökumətinin sifarişidir şəklində bir şıqqı və yaxud bir punktu seçmiş olur. Tamam. Mənim düşüncəm budur. Sizin düşüncənizə saygı göstərərək sual verirəm. Sizcə Mübariz Məhsulovun həbs edilməsinin motivi konkret Türkiyə hüdudlarını da məhdudlaşır. Azərbaycanın burada təsiri var. Azərbaycanın da təsiri var, Türkiyənin də təsiri var. Mən sadəcə olaraq bunu Mübariz Məhsulovun həbsxanadan göndərmiş olduğu mesajla sübut edə bilərəm. O mesaj çox maraqlıdır. İki şirkətin adı gedir. Sokar və Lukoil. İkisinin də sahibi və yaxud başçısı və yaxud nə deyirlər ona, yöneticisi Azərbaycanlıdır. Dolayısıyla bu məsələ direkt Azərbaycanlı. Vahid Ələkbərov, Rövnək Abdullayev. Vahid Ələkbərov, Rövnək Abdullayev Palmalı şirkətinə qarşı bir məhkəmə prosesi başladıblar. Və bu məhkəmə prosesini uduza-uduza gedirlər İngiltərə məhkəməsində və İngiltərə məhkəməsinin Palmalı şirkətinin tərəfində olduğunu görən bu şirkət və yaxud şirkət yöneticilər və yaxud şirkətin avukatları, baş bilənləri, artıq orada bilmirəm bu qərarı kim veribdi. Mənim əlimdə hər hansı bir sübut olmadığı üçün deyə bilmərəm. Amma bu şirkətlərin adı keçir bu mesajda. Başqa təsir metodu tapa bilmədiyi üçün həbs edərək, bunu təzyiq göstərərək məhkəmələri qazanmaq və yaxud məhkəmələrin yönünü dəyişdirmək kimi bir fikir var. Məhkəmələr əlbəttə ki 3 manat, 5 manatlıq bir təzminat məhkəməsi olar, amma məhkəmə milyardlarla dollarların cərəyən etdiyi gəmi, tanker, liman, marina və s. və ilaqla məhkəməsi olduğu üçün söhbət çox böyük miqdarda puldan gelir. Onun üçün sadəcə olan Mübariz Məhsulovun göndərdiyi mesajı dayanaraq burada iki böyük şirkətin Sokar və Lukoil'in Palmalı şirkətinə qarşı aparmış olduğu məhkəmə prosesinin bariz bir sifarişini görmüş olur. Aydın, Fuad bəy, təşəkkür edirəm. Qeyd etdiniz ki, Kanal 13 müxalifət kanalıdır. Əslində izləyicilər auditoriyası müxalif yönlü insanlar. İnsanlar alternativ deməli xəbər dalımıza da, alternativ məlumatlar dalımıza olduğuna görə təbii ki, Kanal 13-ün bu gün izləyici sayı 510 minə çatır. Bu da Azərbaycan auditoriyası üçün geniş auditoriyadır. Əlbəttə ki. Mən də sizinlə razıyam. Yəni insanlar əksəriyyət bizə baxanlar Azərbaycanın efir məkanından imtina etmiş insanlardır, yəni bu reallıqdır, yəni Azərbaycan televiziyalarından imtina etmiş insanlardır ki, internetdə axtarırlar. İndi Kanal 13 yeganə informasiya deməli, kanalıdır ki, ölkə daxilində fəaliyyət göstərir, xaricdəki kanallar da var. Mən nəyə görə bunu misal çəkdim sizə? Artıq bir neçə gündür ki, ölkə səviyyəsində də, hətta dünən Türkiyə səfirliyinin qarşısında aksiyada olur. Əgər həmin aksiyadan bağlı bir-iki kadrlarımızı izləyək, sonra o aksiyanın deməli, nəticələri haqqında, o aksiyaların hansı yönə davam edəcəyi haqqında söhbətimizi davam etdirək. Dəfələrlə xəbərdarlıq edirik. Bax, edirik. Biz dəfə deyirik. Qazi qadınlar adından, qazilər adından müraciət edirəm. Və deyirəm ki, Mübariz Məhsulovun işinin araşdırılmasını öz nəzarətinə götürsün və ədalət bərpa olsun. Mən inanmıram o adam hansısa bir pis əməlin sahibi. Yalla, sağ ol. Bu yüzdən keçin. Bu yüzdən keç. Keç. Gəl. Ara gəlmişsiniz, ora keçin gedin. Deyildi ki, qəbul elədilər Fişoda da. Bəyanat verin. Fişoda çıxın gedin. Gözü çıxartan söz. Azərbaycanlı vətəndaşlar, mübariz insan Mənsibovun azadlığı üçün, azadlığa çıxması üçün Azərbaycanda Türkiyə səfirliyinin önündə aksiya keçirdiblər. Davam edir əzizləyicilər, tanınmış jurnalist Fuad Abbasov bugünkü verilişimizdə iştirak edir 24 dəqiqəli proqramımızda. Həmyerlimiz, soydaşımız Mübariz Mənsibovun Türkiyədə həbs edilməsinin detallarını
Fuad Bey ile araştırırız. Fuad Bey, Azerbaycan'da bundan bağlı etiraz aksiyası bile keçirildi. Bu etiraz aksiyasının təşkilatçıları kimler idi sizcə? Yani fərqli, həm hakimiyyət tərəfindən fərqli informasiyalar yayılır, həm alternatif informasiya mənbələrindən. Mən sizə belə deyim, mən o etiraz aksiyasını izlədim. Orada göy jilet giymiş jurnalistlərin ümumiyyətlə həmən-həmən yarı-bayarı olduqlarına şahid oldum ki, etiraz edənlərlə jurnalistlərin sayısı həmən-həmən yarı-bayarı. Və onun təşkilatçıları yoxdur. İnsanlar içindən gələn hisslə Mübariz Mənsumova olan sevgisindən dolayı qohumları olduğunu deyirlər. Qohumu da ola bilər, dostu da ola bilər, tanışı da ola bilər, sadəcə ona rəğbət göstərən insanlar ola bilər. Amma mən sizə bir şey deyim, bir çoxlar irad tuturlar, Fuad, sən niyə orada yox edin? Aha. Birincisi, mən oranın təşkilatçısı olsaydım, hamdan birinci gedim mən orada öz telefonlarımda deyəm, canlı yayın edərdim. Doğru. İkincisi, Rusiyada, mən 20 il yaşamışam və Rusiyada siyasət meydanı buradan daha və daha zəngindir. Oradakı siyasi partiyalar olsun, müxalif insanlar olsun, bütün bunların hamısı mənə çox böyük həyat dərsi verir. Həyat dərsi nədən ibarətdir? Bu və yaxud digər hadisə meydana gəldiyi zaman onun təşkilatçıları və iştirakçıları bir tərəfdə qalır, benefitsiyarları tamamən başqa bir tərəfdə qalır. Yəni, biz burada bir şey təşkil edirik, kənardan izləyiciləri, iştirakçıları çağırırıq, iştirak elətdiririk, amma bunu tamamilə başqa bir qrup, üçüncü qrup özü üçün istifadə edir. Və bu istifadə eləmək prosesini mən A-dan Z-yə qədər, o qədər yaxşı bilirəm ki, Rusiyada aparılan fəaliyyətlərin nəticəsində. Azərbaycanda eyni şeyin güzgüdə aynada necə qarşılığını görsəm, eləcəni də görürəm. Onun üçün Mübariz Mənsimova dəstək üçün toplanan insanların içində o enerjini alıb da öz məqsədləri yönündə istifadə eləmək istəyən insanlara hər hansı bir şəkildə şans vermək istəmirəm. Şəxsən mən, əgər etiraz aksiyasını keçirməyə təşkilatçısı olsam, birinci növbədə icazəsini alacağım. Əgər orada icazə vermirlərsə, başqa bir yerdə icazə alacağım. Lök batan olsun, batandart olsun, futbol meydancası olsun. Biz öz fikrimizi icazə ilə, rəsmi qaydada aparmasaq, bunu mütləq və mütləq, yəni insan çoxdur, tərəfdar çoxdur. Yəni bu insanlar sadəcə dünənki canlı yayında 9000-dən çox insana cavab vermək şansım olmayıb, zəng eləyənlərə. Düşünün, nə qədər böyük bu temaya, bu mövzuya tələbat var. Və bütün bu enerjini bir qrup insan öz istədiyi yöndə yönləndirməsi sadəcə olaraq birinci mübarizin özünə ziyan vuracaq. Fuad Bey, verilişimizin sonuna yaxınlaşırıq. Mən istəyərdim ki, sizin başlatmış olduğunuz əslində bir dünya azərbaycanlılarının Mübariz Mənsimova azadlıq üçün fəaliyyət proqramı ortaya qoymuşsunuz. Çox maraqlı bəndər var orada. Yayırsız da, hətta mənə də gəldi o. Elə əslində verilişimizin yaranmasının əsas səbəblərindən biri bu idi. Gəlin, son 3-4 dəqiqəmizi o fəaliyyət proqramına həsr edək. Nə edilməlidir bundan sonra? 10 maddədən ibarətdir. 10 maddənin 10-unu da mən bütün sosial şəbəkələrdə yayınlamışam. Ən başlıcası Sokar və Lukoil şirkətlərindən benzin alımını durdurmaq. Necə? Bax, onu da. Sadece Azərbaycanda gedib benzin almayaq mı? Azərbaycanda benzin almaq üçün Sokar və Lukoil'dan başqa benzin şirkətləri. Yəni, məsələ bundadır ki, məsələn, Aspetrolun Sokara dəxli yoxdur. Bilirsinizmi, söhbət Sokardan getdiyi üçün biz Sokar və Lukoil... Simvolik də olsa. Simvolik də olsa. Aydın. Ən azından bunlar aydın. Öz ciblərində, öz cüzdanlarında bu etirazı hiss eləmələri üçün. Bunun sadəcə olaraq, bax, mən sizə bilmirəm, vaxtımız imkan verirsə yoxsa yox, şirkətin hissədarları bir araya toplandığı zaman bu və yaxud digər fəaliyyətə görə bizim petrol və yaxud neft benzin stansiyalarımızda tədarük edilən benzin 1% azalıb desələr, o şirkət üçün çox böyük bir zərbədir. Şübhəsiz. Niyə? Çünki bunların gəlirləri yüksəlməlidir həmişə. Gəlir düşməyə başlayır. Və gəlir düşməyə başladığı zaman istər Türkiyədə, baxın, Rusiyada var, Türkiyədə var, Azərbaycanda da var, Gürcüstanda da var, Ukraynada da və yaxud başqa yerdə. Düşünün siz,
bütün bu dünya genelinde bunu biz 1% düşürmeyimiz bu insanların cibinde çok ciddi onun bir... mesajı bence kifayet. Mesaj, ben mesajı kifayet. Gelin kısaca olarak 1-2 dakikalık vaktimiz var hele. Programın başka bendlerini ümumiləşdirmiş olalım. Yani sizin ümumiyyətlə bir sualınız olsun, mən məmnuniyyətlə cavab verərdim. Orada ən başlıca mənim diqqət çəkdiyim bu petrol şirkətlərindən alınan petrol. Mübariz məsələ olan bağlı Türkiyə, Azərbaycan və ölkə liderlərinə məktub yazmaq, ondan sonra yaşadığınız ölkənin liderlərinə post telegram vasitəsilə bu çox önəmli məsələlər. Yəni sizə maraqlıdırsa mən onu qısa olaraq bir oxuyardım. Yəni əgər bu qədər şeydirsə, vaxtımız imkan verirsə baxın. Yəni nələrimiz var? Açım mən də o hissələri. Deməli belə. Yəni qısa-qısa birinci şıq, birinci maddəni dedik. Lukoil və Sokara qarşı ticari fəaliyyətlər. İkincisi, Azərbaycan-Türkiyə yaşadığınız ölkənin liderlərinə məktub yazmaq. Niyə? Çünki bu söhbət Azərbaycanla Türkiyə arasında meydana gələn bir söhbətdir və iki ölkə arasında ictimaiyyət arasında bir qınaq meydana gətirir. Türkiyə, Azərbaycana qarşı, Azərbaycanlar Türkiyə türklərinə qarşı nəsə bir mesaj göndərməyə başlar. Bu mesajlar həmişə də yaxşı deyil, tənqid dolu, bəzən də təhqir dolu mesajlardır və buna son vermək üçün Mübariz Mənsimovun azadlaşması üçün Azərbaycan və Türkiyə prezidentlərin bir-birlərinə bir söhbət eləməsi üçün bir mesaj göndərmək. Üçüncü yerdə nədir? Yaşadığınız ölkənin liderlərinə poçt, telegram, internet vasitəsilə məktublarınızı göndərin. Çünki bir çoxları bilmirlər biz bunu necə göndərək. Dördüncü, maşınların şüşələrində, evin pəncərələrində, dükkanların vitrinlərində, sosial şəbəkələrdə profillərinizi Mübariz Mənsimovla dəyişdirin. Bu da aydın məsələdir. Sokar, Lukoil şirkətlərinin internet saytlarında, sosial şəbəkələrində, adreslərində son paylaşmada Mübariz Mənsimov azadlıq yazılmış şəkilləri paylaşın. Bu nə deməkdir? Hər bir böyük şirkətin internet səhifəsi var və o internet səhifəsində kütləvi şəkildə etiraz olaraq yazılar yazıldığı zaman artıq onların müştəriləri də, hissədarları da, partnyorları da bundan sual verirlər. Bu mübariz kimdir? Hər tərəfdə onun haqqında yazırlar. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan sosial şəbəkələrindəki adreslərində son kommentlərində Mübariz Mənsimov azadlığı yazmış şəkillər paylaşılır. Bu da çox vacibdir, çünki Türkiyə Prezidenti bütün sosial şəbəkələrdə başlıca olaraq Twitter, Instagram və Facebook-da var. Biz bunun məsələn dün korona ilə əlaqədar bir yayın eləmişdi. Altında Mübariz Mənsimov azadlıq deyilən mesajlar koronadan daha çox idi. Niyə bizim çağırışın üzərində insanlar hərəkətə keçdi və nəticə etibarilə oraya girən insanlar Türk vətəndaşı daxil edir. Ya bu nə Mübariz Mənsimov yazılar? Bir yazırlar, bir axtarırlar, bir Google-da, bir Yandex-də. Şübhəsiz ictimailəşməsi. Bəli, ictimailəşir. 8-ci bənd. Yaşadığınız ölkələrin liderinə hazırlanmış məktubları səfirlik önündə, konsolosluq binanın önündə 3 ayrı kağızda imzalayın. Bu çox vacibdir. Çox tələb oldu məndən ki, niyə səfirlik önündə çıxmırıq, niyə etiraz eləmirik? Məndim, hər şeyin öz vaxtı var. Səfirlik önündə də çıxacaq, etiraz edəcək, amma indilik sadəcə məktub imzala get. Məktub imzala get, başqa bir şeyə ehtiyac yoxdur. 9-cu şıqqımız Lukoil şirkətlərinin, Sokar və Lukoil şirkətlərinin ofisinin önündə toplanıb bu şirkətin yöneticilərinə Mübariz Mənsimov azadlıq mövzulu məktublar imzalanıb verilir. Bu da aydın məsələdir ki, əgər şirkət binasının önündə bir 10 nəfər toplandığı zaman şirkət yöneticiləri soruşur bu nə məsələdir. Soruşmasa da onlara raport edilir. 10-cu maddəmiz Türkiyə, Azərbaycan və yaşadığınız ölkənin mətbuatında televiziya, radio, internet səhifələrində Mübariz Mənsimov azadlıq mövzulu çıxışlar edilsin. Bu həm Türkiyədə aparılır. Həm Azərbaycanda çox ümid edirəm ki, aparılacaq. Məndən başqa kimsə bu işlə məşğul olacaq deyə ümid edirəm. Siz varsınız, çox sağ olun ki, bu işlə məşğulsunuz. Borcumuz. Bir də ayrıca olaraq bunun biz Rusiyanın mətbuatında bildirməliyik. Çünki orada Lukoil da var. Lukoil da başlıca olaraq. Ondan sonra postscriptum deyə koronavirus xəstəliyinin yayılmasına əlaqədar maska, antiseptik mayələrlə istifadə eləməyi xatırlatmışıq ki, əgər hansı bir yerdə toplu iştirak olsa, virusdan qorunur. Dünənki o aksiyayla bağlı da belə bir iddialar var idi ki, insanları bir yerə toplamaq doğru deyil indiki durumda. Çox təşəkkür edirik Fuad bəy. Təəssüf ki, verilişimizin vaxtı sona çatdı. Ədalətin zəfər çalması diləyi ilə bugünkü verilişimizi sona çatdırırıq. Əziz izləyicilər, proqramımızın qonağı jurnalist Fuad Abbasov idi. Sağ olun, sağ olun, qalın.